Məşhur Fransız aktrisa və Oskar mükafatı laureatı Juliette Binoche Fransa'da pensiya silahlarına qarşı keçirilən etirazlara qoşulub. İngilis pasiyent filminin ulduzu, 300 digər kinematoqraf, o cümlədən Oskar mükafatlı fransız rejissor Michel Khazanovichius ilə birlikdə Fransa prezidenti Emmanuel Macrona pensiya layihəsinin geri götürülməsini tələb edən açıq kollektiv məktub imzalayıb. Siz ədalətsiz, səmərəsiz və əhalinin ən həssas təbəqələrinə Daha ciddi təsir göstərən pensiya islahatı həyata keçirmək qərarına gəldiz. Sizin islahatınız ölkə vətəndaşlarının böyük əksəriyyəti tərəfindən rədd edildi deyə məktubda qeyd edilir. Qeyd edək ki, davam edən etirazlara, tətillərə baxmayaraq keçən həftə Fransa hökuməti pensiya yaşının 62-dən 64-ə qaldırılmasını nəzərdə tutan qanun layihəsini qəbul edib. Nigərqəyyum Gün TV.